Azərbaycan Respublikasının Təhsil İnstitutu, Təhsil Nazirliyi və BMT-nin Uşaq Fondu ilə birgə inklüziv sinif təşkil edilən ümumi təhsil müəssisələrinin şəbəkəsinin genişləndirilməsi adlı layihə həyata keçirir. Bu layihə çərçivəsində müəllimlər üçün ümumi təhsil müəssisələrinin ibtidai siniflərində inklüziv təlimin təşkili adlı metodiki vəsait hazırlanıb. Vəsait 4 fəsildən və əlavələrdən ibarətdir. Birinci fəsildə inklüziv təhsilin mahiyyəti, əlilliyin modelləri, o cümlədən əlilliyi ilə bağlı düzgün hesab olunan terminlər açıqlanıb. İkinci fəsildə uşaq yönümlü pedaqogika və universal təlim dizaynının mahiyyəti, onun nə üçün ondan istifadənin bu qədər vacib olduğu haqda məlumat verilib. Metodiki vəsaitin üçüncü fəsili universal skrininqa həsr olunub. Universal skriningin həyata keçirilməsi üsulu, mərhələləri, o cümlədən universal skrining zamanı ortaya çıxan etik məsələlər barədə də burada məlumat qeyd olunmuşdur. Və metodiki vəsaitin son fəsli isə universal öyrənmə strategiyaları adlanır. Əlavələrdə isə fərdi təlim planı, əlilliyi olan və olmayan şagirdlər üçün müəllimə təlimatlar, o cümlədən inklüziv dərs nümunələri, qiymətləndirmə, həm də müəllimlər və valideynlər üçün yardımçı resurslarda yer almışdır. Müəlliflər çalışıblar ki, vəsaitdə əlilliyin sosial və tibbi modeli, universal öyrənmə dizaynı, uşaq yönümlü pedaqogika haqqında məlumat versinlər. Sadə, anlaşıqlı dildə verilən məlumatlardan əlavə, vəsaitdə bir neçə sinif üzrə dərs metodları təqdim olunub, dərs formaları təqdim olunub ki, müəllimlər bu nümunələrdən istifadə edərək öz dərslərinə, əlbəttə ki, öz bacarıqlarını, öz yaradıcılıqlarını, öz metodlarını əlavə edərək həmin dərsləri daha mükəmməl bir formada uşaqlara təqdim edə biləcəklər. Sözü gedən metodiki vəsaitləri müəlliflərinin də dediyinə əsasən, hazırlanan bu vəsait həm müəllimlərin, həm də hər bir uşağın xüsusiyyətlərinə, ehtiyaclarına, maraqlarına cavab verəcək.